Xəbər verdiyimiz kimi, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva martın 1-də Mədəniyyət və İncəsənət xadimlərinin bir qrupu ilə görüşüblər. Görüşdə Azərbaycanın və SSR-nin xalq artisti, Milli Məclisin deputatı Zeynəb Xanlarovanın tədbir iştirakçılarına xahişlərlə Prezidenti və Birinci xanıma müraciət etməməyi tövsiyə etməsi birmənalı qarşılanmayıb. Görüşdə iştirak edən Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının rektoru, xalq artisti Fərhad Bədəlbəyli Xanlarovanın bu sözlərinə etiraz edib. Mən bacım Zeynəblə razı ola bilmərəm. Nəyə görə Zeynəb? Firəngiz xanım da, Anar da Böyük İttifaqın sədrləridir. Onların min dərdi var. Onlar özləri üçün heç bir şey xahiş etmirlər. Cəmaatın dərdi var. Onlara qulaq asmaq lazımdır. Qeyd edək ki, Zeynəb Xanlarova çıxışın sonunda hər kəsə səslənərək belə demişdi. Yoldaşlardan xahiş edirəm, xahişlərinizi saxlayın. Azərbaycanımızın gözəlliyindən, inkişafından danışın. Çox xahiş edirəm sizdən. Hörmətli Mehriban xanım, bu görüşə görə dərin minnətdarlığı bildirmək istərdim. Burada bütün oturanlar sizi bir il bundan qabaq filarmoniyada dəstəkləyiblər, bütün yaradıcılıq ittifaqlar. Mənim bacım Zeynəblə razı ola bilmərəm. Niyə görə Zeynəb? Firəngiz xanım da, Anar da böyük ittifaqların sədridirlər. Onların min dərdi var. Onlar özün üçün heç bir şey xahiş eləmirlər. Cəmaatın dərdi var, bunları qulaq asmaq lazımdır. Ona görə İmanovun bu 90 illik qeyd edir bu bizim bəstəkarımız Abxaziyadan lüt gəldi 91-ci ildə. Mən onu işə qəbul elədim. Və bütün ailə Azərbaycan üçün işləyir. Ona görə mən Firəngizi alqışlayıram və dəstəkləyirəm. Qeyd edək ki, ötən gün xalq artisti Flora Kərimova Zeynəb Xanlarovanın bu çıxışına münasibət bildirərək onu qınamışdı. Kanal 13 Flora Kərimovadan bu haqda müsahibə almaq istəyib və xalq artisti kanalımıza bildirib ki, o daha bu haqda danışmaq istəmir. Bizim bu haqda mən danışmışam. Təzədən mənim ona şeynəməyə bu temanın mənası dedim. Aha, o. Çox dediyimə dedim, qurbanın olun. Dədən özümü gözdən çalmaq, ölmüş şeyi təkrar eləmək, mən yaşıma yaraşmaz buradan. Kanal 13 məsələ ilə bağlı müğənni Əli Mirəliyevdən də açıqlama alıb. O da öz növbəsində Zeynəb Xanlarovaya iradlarını bildirərək qeyd edir ki, problemlər var ki, səsləndirilir və bunu dinləmək lazımdır. Mən problemin növbəsi deyil. Adam problemi olanda ondan danışmaq. Başa çıxmıram. Problemlər var ki, danışırlar da. Necə yox? Zeynəb xanım problemi yoxdur, sən deyil, o bizlərin problemi var axı. Hər kəsən öz yerinə zadi. Mən çalışmaq problemim var, mən çalışmaq mənədən sözüm var ki, bu dilsin də. Nə var ki, bu demokratiya deyil. Problemi olan niyə deməməlisin problemi? Əgər problemi yoxdursa mənim şəxsə, mən yoxdursa, problemsiz insan olmur axı həyatda, elə şey olmur axı. Nə problemlərdə danışıq yoxdur, bütün başına hər şey problemdir axı, necə? Onda insan deyir ki, həyatda yaşamır ki, o problem yoxdursa. Elə insan olmur axı, o problemi olmaz. Dənə prezidentin özündə problemləri var, o böyük-böyük problemləri, hər insanın öz problemi var, necə yox? Bəli. Problem olmayan yerdə həyat olmur, həyat çıxarır, ziyanır. Problem olan yerdə həyat var. Biz problemlərə çalışırıq, aradan qaldıraq. Necə problemlərə danışmayaq? Mənə nə danışırsın? Birimizi yalandan tərifləyik.